Onlayn sınav müsahibəsi edirik Royal Bay ilə. Royal Bay mənim tələbəmdir və yaxın 2 gün ərzində müsahibəsi olacaq. Ona görə də artıq indidən ondan onlayn sınav müsahibəsi edirik. Müsahibədən əvvəlki görək müsahibə necə hazırlaşmışıq. Qanunvericiliyi, dünya görüşünün, dövlət proqramı, vəzifə proqramı necə bitirmişik. Bu indi müsahibə zamanı biləcək. Və Royal Bay'in verdiyi cavablar sırf müsahibədə verildiyi kimi hesablanacaq. Müsahibədə verilən suallar şəklində qanunvericilikdən, dünya görüşündən və digər proqramlardan suallar təqdim edəcəm. Mənə verdiyi cavablara uyğun onun yekun bal yazacaq və davranışı istər mənfi, istər müsbət hamısını özümdə qeyd edəcəm. Müsahibənin sonunda sizin diqqətə çatdıracağım ki, bax, səhvi nə idi, düzü nə idi, nə idisə daha çox olardı, nə etsəydi müsahibə daha çox bal alardı və əgər müsahibəni kəsəcəksə, səbəb nə idi kəsilməyən? Bu bir yerdə mənəşdirəcək. Gəlin vaxt itirmədən başlayaq. İndi artıq Royalda mən tanımırsa, mən sənin müəllimin deyiləm, müsahibədə oturum bir namizədi indi. Gəlin vaxt itirmədən başlayaq. Özünü təqdim edin, zəhmət olmasın. Mən Teymurov Royal, 2013-2017-ci illərdə Naxçıvan Dövlət Universitetinin Dövlət və Bələdiyyə İdarəetmə üzrə ixtisaslı fərqlənmə ilə bitirmişəm. Hal-hazırda deməli Naxçıvan Qırsqaz Əmək Fəaliyyəni Sosial Müdafiə Nazirliyinin İqtisadiyyat Şöbəsinin təminat bölməsi üzrə vakant vəzifənin iddiasındayım. Qulluq funksiyasını zəhmət olmasın? Qulluq funksiyaları deməli Xəzər Cəmiyyətinin tədbirləri barədə təklifləri hazırlamaq, deməli, təsərrüfat və xidmət işləri ilə bağlı müvafiq müqavilələrin bağlanmasına köməkçilik etmək, işçilərin əmək şəraitinin yaxşılaşdırılması üçün lazımi tədbirləri həyata keçirmək, deməli, işçilərin iş yerində inzibati binada işçilərin əmək funksiyalarına və mühafizəsinin normalarına riayət etməsini təmin etmək, deməli, yanğın söndürmə və mühafizə qaydalarına və normalarına riayət edilməsini təmin etmək, yanğın mühafizə sistemlərinin aparatlarının saz vəziyyətdə saxlanılmasına nəzarət etmək, elektrik işi... Qayıdır. Dövlətin ali məqsədi nədir? Azərbaycan Respublikası dövlətinin ali məqsədi deməli, insan vətəndaş hüquq bazalıqlarının həyata keçirməsi, vətəndaşların layiqli həyat səviyyəsini təmin edilməsidir. Kim qanun və məhkəmə qarşısında bərabərdir? Amma qanunla məhkəmə qarşısında bərabərdir. Niyə hər bir vətəndaş yox? Niyə hər vətəndaş yox? Hər kəs yox? Məhz hamı yazıb orada. Səbəb? Səbəb odur ki, yəni hər bir kəs cinayət törətmiş bir şəxs başqası ilə, yəni zicar bildirilən şəxsə hüquqları bərabər ola bilməz misal üçün. Və yaxud da xarici ölkənin bir vətəndaşı ilə Azərbaycan Respublikasının vətəndaşının hüquqları bərabər ola bilməz. Tam olaraq elə deyil. Ona görə hamı qanun və məhkəmə qarşısında bərabər yazılıb ki, hər bir vətəndaş ona görə deyil ki, hamı deyiləndə Azərbaycanda olan qurumlara nəzər tutulur. Hökumət təşkilatları, qeyri-hökumət təşkilatlarının etdikləri bir hərəkət də qanun və məhkəmə qarşısında bərabərdir. Amma vətəndaş desəydi, hər kəs desəydi, hər bir şəxs desəydi, sırf Azərbaycan vətəndaşları və vətəndaşlıq olmayan şəxslər nəzərdə tutulur. Amma hamı deyilirsə, Azərbaycan vətəndaşları üstə gəlinsin, Azərbaycanda olan hökumət təşkilatları, qeyri-hökumət təşkilatları da nəzərdə tutulur. Ona görə hamı qanun və məhkəmə qarşısında bərabərdir. Konstitusiyada hansı azadlıqlarımız var? Konstitusiyada qeyd olunan 5 azadlığımız var. Məlumat azadlığı, sərbəst toplaşmaq azadlığı, yaradıcılıq azadlığı, fikir və söz azadlığı, vicdan azadlığı. İcazə versəniz əlavə edərdim bu mövzu ilə bağlı. Deməli, bu qeyd olunan azadlıqlarımızdan məlumat azadlığı və sərbəst toplaşma azadlığı haqqında ayrıca qanunumuz vardır. Məhkəmənin hakimi cinayət törədərsə, nə baş verir? Məhkəmə hakimi cinayət törədərsə, bu haqda deməli baş prokurorluğa xəbər verilir. Baş prokurorluq xəbər verilir və 30 gün müddətində Ali Məhkəmənin sədrinə onun xitam verilməsi, işinə xitam verilməsi barədə məlumat verilir. Tam olaraq elə deyil. Ona evdə baxarsınız. Ümumi müsahibənin keçirilmə qaydası. Ümumi müsahibənin keçirilmə qaydası deməli 1-ci, 5-ci kateqoriya dövlət orqanlarında 4-cü, 7-ci təsnifat vakant vəzifələrin tutulması üçün deməli dövlət orqanlarında ən azı 5 il stajı olan, elmi dərəcəsi və elmi adı olan siyasi Nazirlər Kabineti tərəfindən müəyyən olunan davam edəm. Ümumi
müsahibə 1-ci, 5-ci kateqoriya dövlət orqanlarının 4-cü, 7-ci təsnifatlarına uyğun olaraq dövlət orqanlarında və başqa dövlət orqanlarında, həmin dövlət orqanlarında və başqa dövlət orqanlarında çalışan ən azı 5 il qulluq stajı olan, deməli, elmi dərəcəsi elmi adı olan, siyasi Nazirlər Kabineti tərəfindən müəyyən edilmiş vəzifələrdə ən azı 10 il çalışmış şəxslər iştirak edə bilərlər. Dövlət qulluğunda irəli çəkilmək hüququ hansı hallarda mümkündür? Dövlət qulluğunda irəli çəkilmək hüququ, deməli, müsabiqə, müsahibə və qulluqda yüksəliş yolu ilə irəli çəkilə bilər. Təklif nədir? Ərzində şikayət nədir? Təşrif elm, mədəniyyət, təhsil, sosial, iqtisadi, digər sahələrdə məsələlərin və problemlərin həllini nizama salmaq üçün edilən müraciətdir. Ərizə insan və vətəndaş hüquq azarlıqlarının həyata keçirilməsi üçün edilən müraciətdir. Şikayət pozulmuş insan və hüquq azarlıqlarının bərpası və müdafiəsi üçün edilən müraciətdir. Ən sonuncu dəfə nə zaman təqdir, ərizə və şikayət etmişsiniz hansı quruma, hansı səbəbdən dolayı? Ən sonuncu dəfə demək olar ki, uzun müddət olub müraciət etdim, ona görə yadımda deyil. Bilmirsiniz, ən son ən əvvəl təklif ərizə və şikayət vermişsiniz və niyə? Təklif verməmişəm, amma ərizə vermişəm. Misal üçün, şəxsiyyət vəsiqəmi dəyişdirilməsi üçün asan xidmətdə ərizə vermişəm. Başa düşdüm. Maliyyə xarakteri tərəfdən hansılardır? Maliyyə xarakterli tələblər, deməli, 5500 manatdan yuxarı olan borcu barədə, 1100 manatdan yuxarı olan əmlak öhdəliyi barədə, vergi tutma obyekti olan əmlakı barədə, kredit təşkilatlarındakı qiymətli kağızları, çekləri, əmanətləri barədə məlumat, hər il öz mənbəyinin növünü, yerini göstərmək üçün öz gəlirləri barədə məlumat, fondlarda, şirkətlərdə olan səhm payları barədə məlumat. Əlverişli və əlverişsiz inzibati akt nədir? Fərqi nədir? Misallarla göstərin ki, başa düşək. Əlverişli və əlverişsiz inzibati akt. Deməli, əlverişli inzibati akt maraqlı şəxsin hüquqlarını məhrum edən, onun hüquqlarını məhdudlaşdıran və üzərinə vəzifələr qoyan inzibati aktdır. Əlverişsiz inzibati aktsa isə onun hüquqlarını müəyyən edən, hüquqlarını təsdiq edən və üzərindən vəzifələri götürən inzibati aktdır. Əlverişsiz inzibati aktda misal üçün bir vətəndaş sərxoş vəziyyətdə avtomobilini idarə edərsə və bu zaman onun, məsələn, Daxili İşlər Nazirliyinin yol patrul xidmətləri, məsələn, onu sürücülük vəsiqəsindən məhrum edilə bilər. Bu, haqq tərtib edə bilər. Bu, əlverişsiz inzibati aktdır. Əlverişli bəs? Əlverişli inzibati aktsa, məsələn, deməli, eyni bir, ona oxşar bir misal gətirsək, məsələn, yüksək sürətlə maşını idarə edətdikdə və ona cərimə tətbiq edildikdə bu əlverişli inzibati aktdır. Yəni, o heç bir hüquqdan məhrum eləmir. Sadəcə ona qanunverici nəzərdə tutmuş cərimə tətbiq edilir. Dövlət bayrağının təsvirinin təsdiq edilməsi haqqında qanun 8 iyun 2004-cü ildə qəbul olmuşdur. Qəbul olunduğu gün 1991-ci 5 fevral tarixli bayraq haqqında əsasnamənin niyə məhz 3, 4, 6 və 7-ci bəndləri qüvvədən düşmüşdür? Ona görə, çünki bu bəndləri ziddiyyət yaratdığı üçün, konstitusiya ilə ziddiyyət yaratdığı üçün qüvvədən düşmüşdür. Konstitusiya ziddiyyət yaratdığı üçün, yoxsa hal-hazırda 2004-cü ildə qəbul edilmiş qanun əsasən müqayisədə ziddiyyət yaratdığı üçün qüvvədən düşmüşdür. Dövlət qulluqsal xidməti vəsiqəni kim verir? Dövlət qulluqsal xidməti vəsiqəni dövlət orqanı tərəfindən verilir. Xidməti vəsiqədə dövlət qulluqsal hansı məlumatlar göstərilir? Dövlət qulluqsalının ixtisas dərəcəsi və tutduğu vəzifə. Dövlət qulluğunda ən yüksək ixtisas dərəcəsi nədir? Dövlət qulluğunda ən yüksək ixtisas dərəcəsi həqiqi dövlət müşaviridir. İcazə versəniz, buna bir əlavə məlumat deyə bilərim ki, həqiqi dövlət müşaviri dövlət məvacibinə, həqiqi dövlət müşaviri ixtisasına görə 200 manat əlavə haqq alır. Dövlət qulluğunda ən kiçik ixtisas dərəcəsi isə kiçik dövlət qulluqçusudur. İnzibati vəzifələrdə, yardımçı vəzifələrdə isə kiçik şəfələtdir. Dövlət qulluqçusu işləyir. Tofiq adlı bir dövlət qulluqçusu
Bir ailə bir sahibkarın işini həll edir. Bilirsiniz ki, uzanan proseslər də var. Hədəfə vətəndaşın bir gün, günə və ya bir saat işini həll etmək olmur ki, bir saat qədər, bir aya qədər onun işini həll edir. Sahibkar deyir ki, Tofiq müəllim, gələn dəfə gələndə sizə bir şirinlik verəcəm. Növbət dəfə sahibkar gələndə Tofiq deyir ki, yalandan kompüterim işləmir, mənim iş yoldaşım yaxınlaşır. Bu zaman Tofiq hansı etik davranış qaydasını gözlədi və qorudu? Maddi və sair nemətlərin deməli, qəbul edilməsindən imtina elədi. Yəni, hansı maddə oldu? Adı yadından çıxdı. Maddi nemət, imtiyaz, güzəşlərin əldə olunması. Aşən adlı bir dövlət qulluqçusu iş yoldaşı Zeynəbin şəxsi valihəsini işlə yaydı. Aşən hansı etik davranış qaydasını pozmuş olur? Nüfuzu hörmət etik davranış qaydasını pozmuşdur. Dövlət qulluğunda kimlər 70 yaşdan çox işləyə bilər? Dövlət qulluğunda olmanın yaş həddi qanunvericiliklə qeyd olunmuşdur ki, 65 yaşdır. Lakin ali kateqoriya dövlət orqanlarında çalışan şəxslər 70 yaşına qədər və 65 yaşından yuxarı işləyə bilərlər. Kimlər 70-dən çox işləyə bilər? Onların, dövlətin onların işinə belə deyə ehtiyacı olduğunda, yəni dövlət... Yox, hansı kateqoriya aid olan dövlət qulluqçuları 70-dən çox yaş ola bilər? Necə? Ali kateqoriya, ali üçüncü təsnifata aid olan dövlət qulluqçuları. Ali üçüncü təsnifat dövlət qulluqçuları doğru deyirsiniz. Bəs yaxşı, dövlət qulluğu haqqının qanunda ali üçüncü təsnifatda işləyən dövlət qulluqçularına başqa hansı güzəştlər edilir? Başqa hansı güzəşlər edilir? Bəli. Birin qeyd elədiniz. Dediniz ki, bu təsnifatda işləyən dövlət qulluqçuların yaşı 70-dən çox ola bilər. Doğrudur. Başqa? Başqa, misal üçün, həmin dövlət qulluqçuları uzun müddət dövlət qulluğunda çalışdığına görə tərəqqi medalı ilə mükafatlandırıla bilərlər əlavə. Əlavə olaraq, deməli, həmin dövlət qulluqçuları üst dəfə, belə deyək, attestasiyadan üçüncü dəfə keçdikdən sonra artıq attestasiyaya cəlb edilmirlər. Bu kimi güzəşlər edilə bilər. Dediyiniz cavab... Kimi dərəcə deməli, təqdim edilir həmin şəxslərə. Dediyiniz cavaba tam bal yazmıram. Tam bal yazmamanın səbəbi doğru demirsiniz. Birini deyirsiniz, ikisini deyəmirsiniz. Məsələn, ali üçüncü təsnifatda işləyən dövlət qulluqçularına güzəşlər edilir bunlar. Bir, olaraq tərəqqi medalı verilir. Bəli, digər kateqoriya aid olan şəxslərə tərəqqi medalı verir. Amma tərəqqi medalı verən şəxslərin çoxsa ali üçüncü təsnifatdır. Bir. İkinci, onların xidməti fəaliyyəti qiymətləndirilmir. Üçüncü, onlar ümumi və daxili müsahibələrə vakant vəzifəni tutmurlar. Müsahibə və qulluqda yüksəliş yoluna vakant vəzifə tuturlar. Dördüncü, yaşları 70-dən çox ola bilər. Yəni, bu dördünü də mənə desəydiniz və sizə 5 bal yazardım mən dimin nümayəndəsi olaraq. Düşünürəm ki, bu videoya baxan namizədlər də videonun sahibi özləri sual cavab verir və kifayət qədər materiallar öyrənirlər. Yaxşı, Rəyal bəy. Siz müraciət etmisiniz Naxçıvan Muxtar Respublikasının Əmək və Sosial Müdafiə Nazirliyinə. Niyə məhz Naxçıvan Ekologiyası yox, Statistikası, Şəhərsalma və Xektorya Komitəsi yox, məhz müraciət elədiniz Əmək və Sosial Müdafiə Nazirliyinə? İxtisasınız bura düşdüyünə görə, yoxsa necə? Yoxsa bura tanışınız var? Xeyr, ixtisasım çox dövlət orqanına düşür, amma belə deyim ki, əslində dövlət son zamanlarda bütün dövlət orqanlarına belə deyək, istədiyi qayğını göstərir, amma mənim Əmək və Əhaliyyə Sosial Müdafiə Nazirliyinə müraciət etməkdə əsas belə istəyim, məqsədim deyərdim ki, Əmək və Əhaliyyə Sosial Müdafiə Nazirliyi deməli şəhid ailələri ilə, qazilərlə, sosial köməyə ehtiyacı olan insanlarla daha çox sıx əlaqədə işləyən bir dövlət orqanı olduğu üçün mən də bu sahədə dövlətə, həmin vətəndaşlara daha yaxından kömək etmək istəyində olduğu üçün bu orqan sizdir. Yaxşı, sizlə bərabər bura kifayət qədər insan müraciət edib bu şöbəyə, bu quruma. Onları yox, məhz niyə sizin müsahibədən keçirdik? Və ya sizin müsahibədən keçirdikdən sonra niyə məhz sizi vakant vəzifəyə təyin edir? Səbəb nədir? Sizin digər namizədlərdən fərqiniz nədir? Mənlə bərabər düzdür, bir neçə şəxs də bu vakant vəzifəyə müraciət edib, amma mən düşünürəm ki, öz savadımla, öz biliyimlə, bacarlığımla, məntiqimlə, təfəkkürümlə digərlərinin nəticəsini bilməsəm də onları üstələyəcəyimə və bu qulluq funksiyalarımı onlardan daha yaxşı yerinə yetirəcəyimə və bu vakant vəzifədə
öhdəsindən daha yaxşı gələcəyimə daha çox inandığım üçün sizi də buna inandırmağa çalışıram. Bütün iradlar yazıram. Dərsin sonunda, videonun sonunda deyəcəm. Demin nümayəndəsinin sualları bu qədərdir və sizlər hazırda müstəqil ekspert sualları təqdim edirik ki, dünya görüşündən. Mənə deyin görüm, 2024-cü il nə idi? 2024-cü il Azərbaycan Respublikasında Yaşıl Dünya naminə həmrəliyi ilidir. COP29-la bağlantısı var mı? COP29-dan əslində COP29 iqlim dəyişkənliyi ilə bağlı olduğu bir, yəni ətraf mühitə dair bir təşkilat olduğu üçün Yaşıl Dünya naminə həmrəliyi ili də elan eləməkdə məqsəd, yəni ətraf mühitlə daha çox əlaqəli olduğu üçün bəli, əlaqələndirmək olar. Bilirsiniz ki, Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ildə əsas qoyulmuşdur və 28 maddədə bunu 106 ildə qeyd edilmişdir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə 5-ci hökumət qabiliyyətində Nazirlər Şurasının sədri kim idi? 5-ci hökumət kabinetində Nazirlər Şurasının sədri Nəsib bəy Yusufbəyli. Qarakənd faciəsində, ümumiyyətlə Qarakənd faciəsində mənə danışın və Qarakənd faciəsində şəhid olan bir nəfər hərbi qulluqçudur. O kimdir? Qarakənd faciəsi 1991-ci il 20 noyabrda deməli Xocavənd rayonunun Qarakənd kəndi istiqamətində helikopter Azərbaycanlıları daşıyan helikopter vurulması ilə nəticələnən qəzadır. Bu qəza nəticəsində 22 nəfər ekipaj üzvü həlak olmuşdur. Bunların içərisində Azərbaycan Respublikasının vəzifəli şəxsləri Dövlət Katibi Tofiq İsmailov, Zülfü Hacıyev, Baş Prokuror İsmət Qayıbov, Daxili İşlər Naziri Məhəmməd Əsədov, jurnalist Əli Mustafayev olmuşdur. Bu faciənin nəticəsi olaraq əlavə onu qeyd edeyim ki, Azərbaycan Respublikasının bu faciəyə cavabı Xankəndinə ərzaq verilməsini dayandırılmışdır. Bunun nəticəsində Xankəndinə ərzaq verilməsini dayandırılmışdır. Bir nəfər Ali Mustafayev, şəhid olan Ali Mustafayev idi. Hərbi milli qəhrəmandır. Hərbi qoşun milli qəhrəmandır. İkinci Qarabağ müharibəsində ermənilərin atdığı top mərmisi nəticəsində bir ailənin 5 üzvü harada həlak olmuşdur. Neftçala rayonunda Qurbanov Elbrus İsaoğluna məxsus ailənin 5 üzvü həlak olmuşdur. Hansı ailə? Qurbanov Elbrus İsaoğlu. Hansı rayon? Neftçala rayonu. Neftçala? Neftçala, Neftçala deyildi. Neftçala, bəli. Naftalan rayonu. Dövlət himni Gəncə ilə təsis olunmuşdur. Dövlət himni 1919-cu il 19 fevral. Azərbaycanda ən son nə zaman prezidentlik seçkiləri keçirilmişdir? Azərbaycanda ən son 2024-cü il fevral ayında keçirilmişdir. İlham Əliyev 92% səslə prezident seçkilərində qalib gəlmişdir. 92 nöqtə neçə? 92.12 2024-cü ilin hansı ayında? Ayın tarixi. Fevralın 7-si idi. Fevralın 7-si. Birinci Qarabağ müharibəsi zamanı BMT hansı qətnamələr qəbul etmişdir? Birinci Qarabağ müharibəsi zamanı BMT deməli 822 deməli Kəlbəcərin və son işğal edilmiş rayonların Azərbaycanla qaytarılması 853 deməli 853 Ağdamın və digər işğal olunmuş rayonların Azərbaycana qaytarılması 874 Minsk ATƏT Minsk qrupunun vaxtları müəyyən edilmiş cədvələrə əsasən son işğal edilmiş rayonların qaytarılması və 884 Horadiz və Zəngilan rayonlarının və son işğal olunmuş ərazilərin Azərbaycan Respublikasına qaytarılmasına dair qətnamələr BMT qəbul etmişdir. Əsir müqaviləsinin neçə ildə imzalanmışdır? Əsir müqaviləsi 1994-cü il 20 sentyabr
da imzalanmışdır. Deməli, Azəri Çıraq günəşli yataqlarındakı neft yataqlarının pay şəklində bölüşdürülməsi ilə bağlı müqavilə idi. 8 ölkənin 13 şirkəti ilə imzalanmışdır. Bu ölkələr Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Rusiya, Səudiyyə Ərəbistan, Türkiyə, Azərbaycan, Norveç imzalanmışdır. Burada Azərbaycanın pay faizi neftin çıxarılmasında 20% müəyyən edilmişdir. Əsr müqaviləsi dedi ki, 94-cü ilin 20 sentyabrını baş vermişdir. İmzalanmışdır bu müqavilə. Bəs 94-cü ilin 23 sentyabrını nə hazır baş vermişdir? 94-cü ilin 23 sentyabrında deməli dövlət himninin səslənməsi ilə bağlı qanunda deməli matəm günlərində dövlət himninin səslənməsi Azərbaycan Respublikası Silahlı Qüvvələrində qarnizon 887 nömrəli qərara əsasən qarnizon və qaravul xidmət nizamnamələrinə uyğun 886 nömrəli qərara əsasən isə Azərbaycan Silahlı Qüvvələrinin daxili xidmət nizamnaməsinə uyğun olaraq səsləndirilir. Dünya görüşündən bu qədər və sizə ən son vəsa proqramdan suallar təqdim edəcəm. Müraciət etmişsiniz hansı şöbəyə? Müraciət deməli, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin İqtisadi Şöbəsinə təminat üzrə olan vəzifəyə müraciət etmişəm. Analitik uçot nədir, sintetik uçot nədir? Deməli, analitik uçot aktivlərin, gəlirlərin, öhdəliklərin, kapitalın, gəlir və xərclərin hər bir üzlə açılan analitik uçot registrində təfsilatı ilə qruplaşdırılması və qeydiyyatıdır. Sintetik uçot baş vermiş maliyyə təsərrüfat əməliyyatları üzrə ilkin uçot sənədləri və analitik uçot registrində məlumatların sistemləşdirilmiş şəkildə toplanması və müasibat uçot registrində ümumiləşdirilməsi və əks etdirilməsidir. Əlavə edeyim ki, sintetik uçot da təşkilatın təşkilat barədə ümumi məlumatların hamısı əks olunur. Analitik uçotda isə ayrı-ayrı hesablar üzrə ayrı-ayrı məlumatlar əks etdirilir. Sintetik uçota misal olaraq dövriyyə qalıq cədvəllərini göstərmək olar. Analitik uçota isə ayrı-ayrı tərtib edilən dövlət orqanında cədvəlləri, jurnalları, çekləri misal göstərmək olar. Bunlar sizə kimə gəlir belə? Müəllimimiz kimə bilsin? Cəsur müəllim bizim quruma çox qəbul verib. Yaxşı, satın almalar da bilirsiniz ki, ən vacib amillərdən biri satın alma metodlarıdır. Mənə bu barədə danışın. Bir mənbədən, iki mənbədən və də katrovka sorğusu nə deməkdir? Mənim bunu başa düşmürəm. Mənim bunu Lord Dizayn görək. Belə deyim, ümumiyyətlə satın alma metodları tender vasitəsilə həyata keçirir. Tender, birinci onu izah edeyim ki, tender satın alma müqaviləsinin icrası zamanı deməli, satın alanların, təchizatçıların təqdim etdikləri təkliflər içərisindən ən səmərəli olanın seçilməsi üçün keçirilən müsabiqədən ibarət bir mərhələdir. Bu mərhələ metodlar da açıq tender üsulu, qapalı tender üsulu, iki mərhələli tender, katrovka sorğusu və bir mənbədən satılma metodları üzrə keçirilir. Açıq tender, əksərən satılmaların demək olar ki, hamısı açıq tender üsulu ilə keçirilir. Açıq tender, deməli, ehtimal olunan qiymət 100 min manatdan aşağı olduqda açıq tender ilə keçirilir. Yəni, bu istisna deyil. Ehtimal olunan qiymət 100 min manatdan az olsa belə, yenə də açıq tenderlə keçirilə bilər. Deməli, katrovka sorğusu isə ehtimal olunan qiymət 100 min manatdan az olduqda əsasən kiçik orta mikro sahibkarlıq subyektlərində keçirilir bu tender satılma metodu. İki mərhələli tender əsasən deməli, satılma predmentinin müfəssəl xüsusiyyətlərini özündə müəyyənləşdirə bilmədikdə eksperiment əməliyyatlarla tikinti quraşdırma əməliyyatları ilə bağlı olduqda iki mərhələli tender üsulundan istifadə edilir. Qapalı tender isə satın alma məxfi məlumatlarla, gizli məlumatlara aid olduqda əksərən qapalı tender vasitəsilə keçirilir. Qapalı tenderin keçirməsindən əvvəl satın alan təşkilat bu barədə ən azı tək sayda 3 təchizatçıya dəvət göndərir. Bir mənbədən satın alma isə bir mənbədən satın alma zamanı satın alma
predmeti yalnız bir təchizatçıya məxsus olduqda, satın alma predmeti üzərindəki hüquqlar yalnız eyni təchizatçıya malik olduqda, həmin təchizatçının alternativi və əvəzedici olmadıqda, satın alma predmentinə təcili tələbat yarandıqda, fövqəladə hallar baş verdikdə, qəza, təb, insanların həyat və sağlamlığı üçün təhlükə törədə biləcək hallar baş verdikdə, kəşfiyyat və əks kəşfiyyat əməliyyatları ilə bağlı tələbatlar olduqda. Bir də qeyd edeyim, Katrovka sorğusunda ehtimal olunan qiymət 30 min manata qədər olduqda mikro və kiçik sahibkarlıq subyektləri bu metodlardan istifadə edir. 30 min manatdan 100 min manata qədər olduqda isə mikro, kiçik və orta sahibkarlıq subyektləri bu metoddan istifadə edir. Aferin. Satın almalar kimi çətin bir qanun müəllim sizə belə izah edibsə, müəllimə halal olsun. Tahminlər də bir cəsur mənim tərəfliyim. Subvensiya nədir? Subvensiya məqsədli maliyyələşdirməni həyata keçirmək məqsədi ilə dövlət büdcəsindən, Naxçıvan Respublikası büdcəsinə, yerli büdcələrə, büdcədən kənar fondlara, hüquqi şəxslərə həmin məqsəd üçün verilən, lakin həmin məqsəd üçün istifadə edilmədikdə göstərilən müddətdə geri qaytarılan maliyyə vəsaitidir. Dotasiya nədir? Dotasiya dövlət büdcəsindən Naxçıvan Muxtar Respublikasının büdcəsinə və yerli büdcələrə gəlir və xərclərini tənzimləmək məqsədi ilə verilən əvəzsiz maliyyə vəsaitidir. Qraf nə deyibdir? Bir də zəhmət olmasa təkrar edirəm. Qrant nədir? Qrant daxili və xarici mənbələr hesabına əvəzsiz verilən maliyyə vəsaitidir. Aktivlərin və öhdəliklərin investisiyasının aparılmasının səbəbi? Aktivlərin öhdəliklərin investisiyasının aparılmasının səbəbi müasibat sotu subyektləri ləğv edildikdə ləğv etmə balansından əvvəl müasibat sotu subyekti dəyişdirildikdə müasibat sotu subyektinin məsul, maddi məsul şəxsləri dəyişdirildikdə, məzuniyyətə göndərildikdə, oğurluq və sui-istifadə halları olduqda, qiymətlərin faktiki xarab olma halları müşahidə olunduqda, fövqəladə hallar baş verdikdə, qəza, təbii fəlakətlər baş verdikdə, müasibat sotu subyektinin aktivləri və öhdəlişləri yenidən qiymətləndirildikdə, bunların demək, aktivlərin və öhdəlişlərin inventarizasiya aparılması məcburidir. Debitor borçlarının investisiyasına danışın. Debitor borclarının inventarizasiyası deməli alıcıların və sifarişçilərin uzun müddətli və qısa müddətli debitor borclarını təsdiq edən sənədlər, törəmə müəssisələrin uzun müddətli və qısa müddətli debitor borclarını təsdiq edən sənədlər, idarə heyətinin üzvünün uzun müddətli və qısa müddətli debitor borclarını təsdiq edən sənədlər, tikinti müqavilələri üzrə bitməmiş tikililərin uzun müddətli və qısa müddətli debitor borclarını təsdiq edən əlavələr, icarə üzrə uzun müddətli və qısa müddətli debitor borcları təsdiq edən əlavələr, faizlər üzrə uzun müddətli və qısa müddətli debitor borclarını təsdiq edən əlavələr. Ehtimal olunan qiymət hansı üsullarla hesablanır? İlk növbədə onu deyim ki, ehtimal olunan qiymət 2 və daha artıq üsulla hesablandığında ən aşağı hesab olunan qiymət ehtimal olunan qiymət hesab edilir. Ehtimal olunan qiymətin hesablanma üsulları bazar araşdırma üsulu, statistik üsul, analog üsulu, təcrübə üsulu, qiymətləndirici üsulu və açıq informasiya üsuludur. Bunlardır. Bir dəqiqə müəllim var. Tamam, yaxşı, davam edirik. Problem yoxdur. Deməli, son sualımı verirəm sizə. Dövlət satın almaların əsas prinsipləri. Dövlət satın almaların əsas prinsipləri deməli, maliyyə vəsaitlərinin qənaətlə və səmərəli şəkildə istifadə edilməsi. Deməli, satın almaların aşkarlıq, ədalətlilik, şəffaflıq şəklində həyata keçirilməsi və qanunverici uyğun olaraq satın almaların bərabərlik prinsipi əsasında həyata keçirilməsi. Kifayətdir, Royal Bey. Kifayətdir. Sonunda mən bizə demək istədiyiniz bir söz varsa, buyurun əlavə edeyim və biz yekunlaşdırıq. Xeyr, söz əlavə bir sözüm, sualım yoxdur. Ayrıca Cəsur mənim əziyyətinə ki, kifayət qədər demişdi ki, müsahibənin sonunda deyin ki, bu söz deyin. Yaxşı, yekunlaşdırıq artıq. Deməli, indi yoldaşlar və bizə baxan namizədlərimiz, əziz müsahibə məhəssisinə hazırlaşan namizədlər,
İndi bu gündən Royal Bank verdiyi cavablar əsasında neçə bal yazdığını biz müəyyənləşdirəcəyik və onu o balı müəyyənləşdirəndən sonra artıq harada səhv elədi, harada ya səhv oldu və nə isə daha yüksək bal alardı və ya necə cavablar verdi ki, aşağı bal aldı və bunu bir yerdə müəyyənləşdirəcəyik. Siz səsi balınız əmin olması Royal Bank ses gəlməsin. İndi biz gələn Royal Bank verilən sualları cavablandıraq görəyim vəziyyət nə yerdədir. Deməli, ballar hesablarım artıq və siz danışaq ki, mən ümumi hesablamışdım və indi bunu bölək biz. Bugünkü gün namizədimizin Royal Bank'in verdiyi sırf əsr müsahibədə kimi bu cavabları versə, müsahibədən 16.7 bal alır. 16.7 bal. Sizi təbrik edirəm. 16.7 bal. İnşallah ki, biz əsr müsahibədə bu balları, hətta bundan çox balları, amma bugünkü gün verdiyin cavaba görə 16.7 balı biz layiqik. Bu öz yerində. İndi gəl ilaqları nədir? İlaqlar birincisi odur ki, danışarkən Royal ekrana baxmırsan. Məsələn, bax sağa baxırsan, sola baxırsan. Əslində bu bal kəsmir, amma niyə də ki, məsələn, mən sənə danışıram indi. Niyə sənin gözünə baxıb danışmayam? Orada oturmuşam kompüterdə. Kompüter var. Niyə doğru baxıb bu şəkildə baxa bilmirəm? Əgər həyəcanlanırsansa, olan gözünə baxa bilmirsənsə, kompüterin yanında bir markası ola bilər də. Tutalım ki, məsələn, tutalım ki, Windows sözü var. Windows sözünə baxın və kompüterin sonunda bir dənə qara nöqtə var. Ona bax danış. Onlar da bilsin ki, onlara baxıb danışırsan. Amma üzbəüz, face to face. Bundan sonra, bax, bu bir nüans idi. İkinci nüans, təklif, ərizə və şikayətin praktikasını bilə bilmədik. Biz, bax, bu və ya buna oxşar suallar veriləndə, niyə biz, belə deyək də, bilmirik nə cavab verəcəyik? Yox, deyək ki, ən sonuncu dəfə təklif edəndə, məsələn, Şəhər Uran İcra Hakimiyyət Orqanı qarşısından keçəndə, gördüm ki, Şəhər Uran İcra Hakimiyyət Orqanı qarşısında bayralına, belə deyək də. Demək yolaşır, siz mənə deyirsiniz, indi Röya, ben tutalım ki, evində səhv etməmsən isə bir problem var, yaxşı olar inşallah. Burada bir nüans var, mən sizin üçün danışam artıq. Deməli, təklif və ərizə şikayət deyəndə deyir ki, bilmirəm və ya yalan düşmür. Sizinlə müsahibəniz olanda mütləq şəkildə deyin, Şəhər Rayon İcra Hakimiyyət qarşısına keçirəm, görürəm ki, dövlət bayrağı dalğalanır, solğun görsənir. Gedirəm İcra Hakimiyyət Orqanının. Belə də binasına deyirəm ki, bəs müraciət edirəm, müraciət yox, təklif edirəm ki, bayrağı bəlkə dəyişdirək, sizin işiniz çox ola bilər, başınız qarışıq ola bilər, diqqət yetirməmişsiniz bəlkə də. Bu təklifdir. Bayraq solğun görsənir də, getdim təklif elədim ki, dövlət bayrağı bəlkə dəyişdirək. Buna nə deyilir? Təklif. Ən sonuncu dəfə nə vaxt müraciət etmişəm? Əlbəttə, daha doğrusu, ən sonuncu dəfə nə vaxt şikayət və ərizə vermişəm? Laf verməmsən səbəb, niyə danışamırsan ki, tutalım, laf belə deyək də, cüzi bir şirin yalanı deyəmirəm ki, ən son dəfə ərizə yazmışam, universitetdə qəbul zamanını, nəmi şəxsi vəsiqəsi alarkən, sürücülük vəsiqəsi alarkən, ərizə yazmışam, şikayət, qazımız gəlmirdi, Azərqaza şikayət etmişəm, işığımız gəlmirdi, Azərqaza şikayət etmişdim ki, 10 gündür işığımız kəsilir və ya gəlir. Bax, bu şikayət deyilir. Bunu sizə nəzər yox, praktikasını bilməlisiniz, başa düşürsünüzmü? Bundan sonra, indi öz olmasa aramızda, yeni sizin üçün danışıram. Tez-tez danışmağa biraz nüans idi. Yəni 17 baldan, yəni 17 bal alacaqdı, amma yenib 16.7 bal almasının səbəbi tez-tez biraz danışması idi. Aram-aram yox, biraz tez-tez danışdığına görə də onun cüzi balını kəsmişəm. Sonra belə deyək də, bunu sual vermişdim ki, bu quruma niyə müraciət etmişsən? Bu quruma müraciət niyə etmişsən sözünü mən təmiz dedi ki, sosialdır, axıllara baxırlar, uşaqlara qayğıdır, şəhid arzuları dedi, bəli, dedi, söz düz sözdür, amma tam olaraq fikrini ifadə etmədiyinə görə bu quruma niyə müraciət etmişsən sözünün ən ideal cavab nə olar, sizə deyirəm. Mənim uşaqlıq arzum bura olub, atam burada işləyir. Bu şəkildə yox. Bu quruma niyə müraciət etmişsən? Deyin ki, indi bu şəxsdən şəxsə dəyişir. Mən öz namizədlərimi öyrədirəm ki, biz belə deyirik ki, bu quruma ona görə müraciət etmişəm ki, öz biliyimi, savadımı, səriştəmi bu qurumda daha yaxşı göstərə bilərəm. Və eyni zamanda bu qurum mənə verəcək tövbələr mənim gələcəkdə iş stajıma, mənim gələcəkdə kariyerama daha yaxşı təsir edəcəyini düşünürəm. Və hətta əgər mənə sual versəniz ki, özümü bu qurumda 5 ildən sonra harada görürəm, mən deyirəm ki, bu qurumun ən yüksək vəzifəli şəxslərdir. Hətta nazir müavini, aparat rəhbəri vəzifəsində görə bilərəm. Bələsi inandırıcı gəlməyə bilər, amma mən bugünkü gün əziyyət çəkib universiteti bitirmişəmsə, magistraturam bitirmişəmsə, test mərhələsini keçmişəmsə, müsahibə mərhələsində yüksək nəticə alıb keçirəmsə, düşünürəm ki, bu qurumda ən yüksək vəzifə mən layiqəm. Fikir versin, necə ideal cavablardır, necə ideal cavablardır. Budur, bu şəkildə öyrənməliyik. Sonra səhvlərdən biri də sual verirəm ki, bizə demək istədiyim bir şey varmı? Siz deyin ki, yox, sizə demək istədiyim bir şey yoxdur. Yəni, müsahibənin sonunda deyin ki, çox minnətdarım sözü doğru çıxmır, çox sağ olun, vaxt ayırdığınız üçün. Bu şəkildə, mehriban şəkildə etik davranışlardan əmr eləyir. Yox, sağ olun, getdim mən. Mən maşın gözləyir. Bu şəkildə yox.
Deyirik ki, çox sağ olun, minnətdarım vaxt ayırdığınız üçün. İnşallah müsahibə nəticəsində siz də və mən də razı qalarıq. Gör nə ideal cavabdır. İndi Royal bəyə sual verəcəyim ki, Azərbaycan Respublikasında Naxçıvan, daha doğrusu Əsəyimlə qəbul olursan, həm Azərbaycana və ya işğaldan azad olmuş rayonlara izam gedə bilərsənmi? Deyəcə də, ya izam gedirəm, ya izam getmirəm, gedirəmsin, niyə? Cavab isə nə olmalıdır? Bəli, izam gedə bilərəm. Azərbaycan Respublikasının dövlət bayrağının dalğalandığı hər bir yerdə xidmət etməyə hazıram. Bu şəkildə. Xidmət xidmətdir. Dövlət qulu. Nə fərqi var ki? İdeal cavab budur. Başa düşürsünüzmü? Sonra, bax, icazə alıb danışır. Bunu mən öyrətmişdim ki, icazə alıb danışsın. Bir dəfə icazə alıb danışır, iki dəfə icazə alıb danışır. Axırda mənim xoşuma gəldi bir şey oldu ki, üçüncü dəfədən sonra icazə almadı. Dedi ki, əlavə etmək istəyirəm ki, bu sözlərim, əlavə etmək istəyirəm ki, budur. Qeyd etmək istəyirəm ki, burada bu olub. İcazə almadan artıq onun haqqında ətraflı məlumat danışdı. Çünki üç dəfə icazə aldı. Üç dəfədən sonra icazə almaq artıq yersizdir. Ondan sonra başladı icazə almadan onun haqqında ətraflı məlumat danışma. Qeyd edim ki, əlavə edim ki, ümumiləşdirək fikrimizi. Bax, bu şəkildə. Belə, əziz yoldaşlar, fikir versinmi və müsahibəsi necə keçir? İnşallah ki, Royal bəyin müsahibəsi yaxşı keçər. 16.7 bal mən vermişəm. Müsahibədə bu və ya buna yüksək bal alar və mən də bu belə deyək də sevindirici xəbər sizinlə bölüşə bilərəm. Əziz yoldaşlar, əgər sizin müsahibənizə də 10 gün, 20 gün, 30 gün, hər neçə gün qalıbsa qalsın, əgər qanunları praktik cədəmə gəlmək istəyirsinizsə, vəzifə proqramında olan qanunlar, bax fikir versin satın almalar haqqında qanunu, büdcə sistemi haqqında qanun, universitasiya haqqında qanun, fikir versin necə öyrəndi? Çünki onun hamısı mən öyrətmişəm. Başa düşürsünüzmü? Budur proses. Məsələ budur. Kitabdan baxım, kompüterdən baxım, öyrətdim, yox. Praktika. O adam bilir tender nədir. O adam bilir bir məhvədən satın alma nədir. Qatrovka sorğusu nə olduğunu bilir. Əzbərləməyib, mahiyyətini başa düşüb. Bax, budur. Bütün vəzifə proqramında olan qanunların bizə lazım olan hissələrini və onların praktikasını öyrənirik deyə bu adam 16.7 aldı. Və nəticəsini sizinlə paylaşacağım. Onu görəcəksiniz. Çünki mən çox inanıram. Əgər siz də müsahibəniz varsa, bura qədər yer, fikir versə, canla başla danışıram da, bura qədər əziyyətlə çəkib gəlmişsiniz. Qanun, nə bilim, test mərhələsini keçmişsiniz, universitet və s. Bu son işdir, burada müsahibədə yaşıldır, uyğundur sözünü görmək üçün müraciət edin, bu işi bitirək. Çünki biz bunu can qoyuruq. Bax, qrupdan hazırlaşırdı, 10 gündür qrupdan çıxartmışam, hər gün gündə 2 dəfə dərs keçirəm. Mənə əlavə ödəniş eləyib, yox. Niyə dərs keçirəm, nəticə əldə etmək üçün? Bunu kim edir başqa? Kimin bu qədər ölkə nəticəsi var? Kim Naxçıvana bu qədər qəbullar verib? Heç kim. Əziz yoldaşlar, əgər siz də müsahibədə uyğundur sözünü almaq istəyirsinizsə, müraciət edə bilərsiniz.